Musiqiyə sevgisini peşəyə, peşəsini isə bir ömür yoluna çevirən müğənni Vasif Əzimov illərdir özünə məxsus ifa tərzi ilə dinləyicilərin rəğbətini qazanır. İnsan sevdiğini itiren zaman canı yanar, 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 yanar. Sonuncu menzile ötüren zaman canı yanar, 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 yanar. Səhnədə sadəliyi, ifalarında isə səmimiyyəti ilə seçilən sənətçi üçün musiqi sadəcə sənət deyil, insanlarla qurduğu ən güclü körpüdür. Değme mənə, yorğunam, tükenmişəm, solğunam, düşsəm də çoğuna, hələ də sənə vurğunam. Oxuduğu mahnılarda həyatın müxtəlif rəngləri, sevinc və kədəri, ayrılıq və həsrəti hiss etdirmək bacarığı onu tamaşaçıya daha da yaxınlaşdırır. Dünya benim yerim değil, her ayrılık ölüm değil. Sende olan hatıreler, gördüm ki eş benim değil. Səhnədə qalmaq asan deyil. İllərlə tamaşaçı sevgisini qorumaq üçün təkcə səs yox, zəhmət və sədaqət də lazımdır. Vasif Əzimov da məhz bu prinsiplərlə sənət yolunu davam etdirib. O, zamanla dəyişən musiqi zövqləri arasında öz üslubunu qorumağı, dinləyicisinin yaddaşında qalmağı bacaran ifaçılardandır. Ben ki doymamıştım hiç hüsalından, mənə zülm elədi yaman ayrılıq. Musiqi aləmində qazandığı uğurlar, iştirak etdiyi layihələr və dinləyicilərin sevgisi onun sənət yolunun ən böyük mükafatına çevrilib. Bu gün də səhnəyə çıxanda səsindəki doğmalıq, ifasındakı səmimiyyət və musiqiyə olan sevgisi hiss olunur. Elə buna görə də Vasif Əzimovun adı dinləyicilər üçün təkcə bir müğənni deyil, musiqiyə bağlı bir ömrü ifadə edir. Görmələr yaşanır, gəl ömrüm sənsiz səbrim çatmır, gəl, gəl